Tamamilam hər kəsi, əziz izləyicilər, dəyərli dostlar, bizi dünyanın hər bir yerindən izləyən tamaşaçılar. Mən Mingəçevir şəhərindəyim. Burada çox möhtəşəm bir gözəllik var. Gəlmişik bu gözəlliyi bizə yaxından seyr edək. Baxın, bax, burada qağaylar görün necə az insandan çəkinmirlər. Yaxından biz onlara bax belə bu cürlə əlimdə tuturam. Yəqin ki bunu götürəcəklər indi burada. Çox güman ki, yəqin görmürlər, çox küçük olduğu üçün indi mən qarşıda bunu sizə göstərəcəm. Mənim burada dostum var, Cavid Cəmal. İllərdir biz onunla televiziya sahəsində bir yerdə çalışmışıq. O Mingəçevirdə doğulub, böyüyüb, başa çatıb. Salam Cavid, hoş gördük qardaş. Səni salamlayıram bir daha. Həqiqətən bu şəhərə gələndə insan xoş təəssüratlar yaşayır da. Yəni xoş təəssüratlar yaşanmasaq mümkün deyil. Çünki bizim şəhər Nur şəhər adlanır. Bəli, bəli. Həm də ki, insanları kimi şəhərimizin özü də çox pozitivdir. Pozitiv bir aurası var. Pozitiv, doğrudur, çox doğrudur. Çox pozitiv aurası var. Hətta bura gələndə insan çox uşaqlaşır. Yəni, istəyir kimliyindən, sənətindən, işindən, gücündən asılı olmayaraq burada müəyyən insanlar görə bilərsiniz ki, şəhərin müəyyən ziyalıları var ki, gəlir burada. Hətta bu qağaylarla əylənirlər. Bayaqda mən çörək verirdim qağaylara. Təəssüflər ki, əlimdə çörək də yoxdur. Gördüyünüz kimi çörək qardım. Qarşıda mən kameranı çevirirəm, şəhər sakin. Şəhər sakinlərimiz var qarşıda, onlar çörək verirdilər, daha doğrusu qağaylara. Aha. Bir de bilmirəm. Cavi, sən bura tez-tez gəlirsən yəqin ki. Mən bura demək olar ki, yəni yaxında olursan da, hər bizim ev çox yaxındır. Mən piyada gəlib gedirəm bura. Çox gözəl, çox. Birazdan burdan çıxandan sonra Cavid ilə doğru gedəcəyik. Bizə gedəcəyik. İnşallah. Bu xəbərsiz elədi. Yoxsa mən bunlar üçün, özüm üçün xüsusi bir təndirdə də bir şey edə bilərdim. Amma indi təəssüflər olsun ki, xəbərsiz yaxalandım. Amma başqa bir şey edəcəyik. Can sağ olsun. Planlar var. Sənin xəbərin olmasa da, mən özü nə ki bu planlar var? Burada sən bax mən belə açıqlama verim dəyərli dostlar. Cavid, Cavidin sənəti, peşəsi mən tanıdığım zamanın prodüserlikla məşğul olub. Yəni o çox tanımış insanlarla onun münasibəti var. Münasibətim yox, var demək yox, işbirliklərimiz var. İşbirlikləri var, yəni. Azərbaycanın tanımışlarla işbirliklərimiz var. Tanımışlardan da biri Respublikanın əməkdar radisi Gülsən xan Əliyevanı. Salamlayırıq. Salamlayırıq, buradan Gülsən xanımı da salamlayırıq. Gülsən xanımın menedjeri vəzifəsində çalışmışam. Amma çalışıram da indi də ticarətlə məşğul. Yox, özüm üçün əyləncəli bir biznesə qurmuşam. Nədir elə o biznes? O mənim üçün qalsın burada. Gələk biz onu gedək, özümüz gör. Özümüz gedək. Gözümüzlə görərik. Bax, qardaşın əlində çörək var, xahiş eləsə bizə bir parça verər. Verər. Çünki biz burada... Salam qardaş, xoş gördük. Siz Mingəçevir sakinsiniz də. Mingəçevir haqqında, turizm haqqında veriliş çəkirik. Bəs də yoxsa? Bəs elədir. Mənə də biraz zəhmət olmasa. Adınız nə oldu? Adım Fərhaddır. Fərhad. Təşəkkür edirik, Fərhad. Mingəçevir sakinidir. Mən tanış simalardan biridir, çünki mən hər dəfə gəldə bu qardaşı görmüşəm burada. Aynı də Mingəçevirdə, Pərvin, belə deyək, Gəncədə biz yaşamışıq, Bakıda yaşamışıq. İnsanlar hətta bilmirəmən tanışdılar, ailəvi dostluqlar da hərdansa çatır. İndi hamısı bazı şəhərdir, hamı bir-birini yaxşı tanıyır, kimdir. Çox güzəl. İndi biz gedək, mən bir... Gör. Yine görək orada dostdan tanışan kim var? Böcə qayıqda biz də gəldik. İnandırım sənə bir dəqiqəna babu qağaylar. İnsana o qədər gözəl təsirat bağışlayır. Sanki elə bil bu qağaylar bizlərlə neçə ildir, yəni dostluq eləyir. Sanki oyun oynayırlar. Aha. Bax, indi bir çayda Cavid, elə edə bilərsən, belə əlində tut, görək, yəni sənin əlindən. Mən tutdum, bayaqlarım götürmədilər, belə. Bayaq yerli pərəsliyə. Bu görək, bu görək götürürlər. Bir dəfə olmuşdu məndə, mən özüm də qorxmuşdum. Aha. Ha, yoxsa bəlkə kameradan qorxurlar? Yox, kameradan. Nəsə, risk eləmirlər. Amma çörəyə güldüm. Bu çörəyə mən də atdım, ha. Nəsə,
Kameranı bura koyuram. Değerli izleyiciler, hal-hazırda. Bak bu çörek buradadır. Şimdi bak bu kuşlar indi. Biz buradan kenarlaşacağız. Onlar gelip bak buradan. Götürecekler. Devam edirik. Bak bu gözelliği, gözelliği eləməsək mümkün deyil de. Həqiqətən də. Həqiqətən də şəhərdir, gözəllik şəhərdir. Cavid, sən bizə bax bura turistlərimizin necə deyim, gəlməsi üçün burada hansı faydalı imkanlar var, gözəl şəraitlər yaradılıb. Bununla bağlı bir məlumatlar verə bilərsən. Real məlumatlardan da açıqlar. Kameranı çöndür bir tarafa. Aha. Demek turistlerin Mingəçevirdə sırf istirahat için güzel bir otel, bir oteldir. Aksaray oteli. Aha. Var orada Riverside otel, Səməni oteli var. Aha. Əlverişlidir, çok da 5 ulduzlu oteldir. 5 ulduzlu oteller, 4 ulduzlu otelimiz var. Yani ki, Mingəçevir, mən belə demeyim ki, xarici turistlar nə qədər gəlir. Bizə gələn qonaqları deyim ki, mən burada nə qədər gəzdirmişəm. Bakıdan, Gəncədən, Balakəndən, sən özün bilirsən ki, mənim ətrafımda dostlarım Mingəçevirdə yoxdur. Yalan deyərəm, Mingəçevirlər inciməsin. Mən Mingəçevirdə dostum, tanışım var. İşlə əlaqədar da, o qədər az bölgələrə gedirsən ki. Mən bölgələrdən çox olmuşam. Naftalandan çox dostlarım gəlirlər. Hal-hazırda dünən mən özüm Gəncədə idim dostlarımla. Dünən mən özüm Gəncələrə salam. Şəkidə oldum, Ağcabədidə oldum. Sonra təzədən də gecəni Gəncədə qaldım. Demək, burada bu... qarşıda Cavit, yəni bax burada karterlər var, qayıqlar var. Var. Bunlar qiyməti belə baha deyil. İndi biz orada yaxınlaşır. Siz yaxınlaşır, xahiş edəsəz pulsuz mənə gəlir ki, apararlar. Yox, yəni... Bir kuruq gəzdirə bilərlər sizə Mingəçevirin turizmi haqqında bu verilişdə. Aha. Sizə yardımcı ola bilərlər. Hətta istəsəz, mən öz peşəkarlığımı deməzdim. Biz yaxınlaşaq da bu dayıya yaxınlaşaq. Bu dayıya şəxsən yaxınlaşaq. Mən bu dayının bir dəfə verilişi çəkmişəm. Cavandır, cavandır. Bizim qardaşa yaxınlaşaq. Mən bu qardaşdan bir dəfə verilişi çəkmişəm. Məni bir dəfə gəzdirib. Mən indi yaxınlaşıram qardaşa. Salam, hoş gördük. Necəsiniz? Biz burada. Mən Cavid Cəmal. Mənim gəlmişik bunlardır. Mingəçevir haqqında veriliş çəkdik biz. Bəlkə bizi bir ürkürün ortasına bilən qrup eləyək qayda. Bu qağayları orada yaxından çəkə bilərik. Budur, böyük olandır yoxsa balaca olan? Bununla getirmişsiniz, yoxsa onunla getirmişsiniz. Kiçik olanla daha yaxşı olar, yəni böyüklə. Fərqi yoxdur. Ha? Fərqi yoxdur, aslında siz gedirsiniz. Onu biz balaca bir kater götürək də, neyin də böyüdürsünüz. Onu yəni işləməsiniz. Necə məhsə? Can sağ olsun, nə təşkilsin, aslında sizin. Ya, bu maraqlı olar. Ha, keçək də onunla. Biz hal-hazırda keçirik. Bir dəfə qədər başıma qədər gəlir, mən bu qədərləşərdə qədirəm. Mən burada... Mən də burada dəfələrlə çəkişlərdə olmuşam, amma bu gün də yenidən... Bax, sən yenə də deyirəm ki, qardaşının necə deyərlər? Mən burada eləşim, yoxsa mən keçim arxaya? Orada da yer var. A, biz burada eləşim. Orada da yer var. Mən burada eləşim, aha. Rahatlığımız olsun. Nə ala, vay ala olar. Bizim kanalın da özəlliyi odur ki, biz adətən o... Maskalanmırıq, pudralanmırıq, çıxmırıq efirə. Adi nə var budur, mən ev paltarını da gətiriblər hətta. Deyirlər ki... Cavid, sənə təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol, yəni bizi hər zaman... Öz təbəssümünlə qarşılayırsan. Mən əminəm ki, sən bura gələn qonaqları da, turistləri də... Dostlarını da... Dostlarını da var, huzurla qarşılayırsan. Mənim Bakıda dostlarım da var, deyəndə ki, Mingəçevirə nəyə getdin deyəndə deyirlər, Cavid aparır adamı bir qrup katiyada fırladı, pişiyor. Həqiqətən də vurdun, təşəmdir, buranın gözəlliyi. Biz katiyada otura-otura qağaylarımızı yemeyəcəyik. Mən dostum Rəhim Hətəmov, hal-hazırda o da oradadır. Sizdən bir xahiş edeyim, zəhmət olmasa bu yaxın istiqamətlə getsək olar.
bizim orada digər əməkdaşımız da var. Bizim kreativ komandanın üzvüdür. Hal-hazırda da o çox maraqlı foto və video çəkilişini eləyir. Biz də Cavidlə çox gözəl söhbətlər eləyir, gəzirik. Bu videoda heç bir montaj olmayacaq, dəyərli izləyicilər. Necə çəkilibsə, elə də YouTube səhifəmizə bir neçə dəqiqədən sonra yükləyəcəyik. Sizlər də izləyəcəksiniz. Gəlin Mingəçevir şəhərində bu cürünə bax, belə gözəllikdən səmərəli istifadə etmək lazımdır. Vaxtınızı dəyərli keçmələr. Bax, o arxada gördüyünüz bu kateri sürən qardaşımıza da dərin təşəkkürümüzü bildiririk. Gəlib onlarla, bax, onların bu cürünə xidmətlərindən yararlana bilərsiniz. Rəhmə burada yer edir. Tez-tez gəlir qonaqlar, yəni bura sizə müraciət edənlər çox olar yəqin ki burada. Bizim dostumuzdur, Rəhmətə Molmodonuzdadır. Rəhim Əhməd özüm neçə çiğin-çiğinə bir layihədə çalışmışıq, Rəhim Əhməd. Aha. Sən özün bilirsən ki, Gəncədə o vaxt region TV-də Touch Show verilişinin əsas prodüserlərindən biri olmuşam. Bəli, bəli. Salamlayırıq, oradan da dostlarımız var hal-hazırda. Tacirə Zeynallının da xüsusi Kamran Laycov, Damo, bizim dostumuzdur. Onu başı, dünən Damo ilə bir yerdə idik. Həqiqətən də görüşürüz. Dostlarımızdır hamısı. Hamısı qardaşlarımız, dostlarımızdır. Həqiqətən də çox yaxşı, mən bunlarımız deməzdim. Çox yaxşı dostlar qazanmışam sizdən. Təşəkkür. Mən Cavid istəyirəm burada oturam. Bax burada. Bax burada bax. Belə daha yaxşı, belə mənzərə burada daha gözəl alınır. Belə səmimi söhbət daha gözəl alınır. Çünki kameranı orada bu yerdə çördükdə fikrim yani. Yəni dəyərli dostlar, insan gərək necə deyim? Elə bir özünə mövqe seçdir ki, harda olmandan asılı olmayaraq o dostluğu saxlaya bilsin. Qazandığı o insanlarla münasibəti, əlaqələri daimi saxlaya bilsin. Qoruyub saxlaya bilsin. Bəli. Bax, mən əslən Samuxluyam. Gəncədə fəaliyyət göstərirəm. Mingəçevirdə də mənim dostum var. Gəlmişəm, bax, bu cür nə qəşək. Gözəl, vaxtımızı səmərəli keçirdik. Maraqlı söhbətlər edirik. Hətta bu gözəl məkanı, necə deyim, həm yerli, həm də xarici izləyicilərə, öncə izləyicilərə, yəni bura gələməli olacaq turistlərə çəkib göstəririk ki, ölkəmizə turistlərin davamlı olaraq gəlişi artsın. Mən bir şey də vurgulamaq istəyirəm ki, demək, Mingəçevir gözəldir, söz yox, amma son zamanlar bizə qayıdan böyük bir qayıdışımız olurdu. Onu da vurgulamasaq olmaz. Aha. Çünki mən istəyərdim ki, turistlərimizin əsas marağı olacaq Xankəndi, Şuşa, Kəlbəcər, Laçın. Tezliklə indi Allah ölkə başımıza can sağlığı versin. Tezliklə biz orada da böyük bir işlər quracaq. Yenə də turistlər, xarici əcnəbə qonaqlarımızın hər biri orada olacaq. Tabi sən yəni bilirsən də, mən bu yaxınlarda Ağdamda, Su Qovuşanda oldum. Mən ən yani çox istədiyim yer, sözünü kəsirəm, özü istəyirəm. Ən çox istədiyim yer Şuşadır. Mən bilmirəm nə çəkir ora. Bilmirəm, bəlkə də mənim ikinci bir ixtisasım musiqiçi olduğu üçün. Orada Tamirhanı bu tərəfə keçirdim. Musiqiçi olduğu üçün mən özüm Gəncə musiqi texnikumunu qutarmışam, tarixcə. Həm də Ağdam rayon, Qiyaslı kənd Uşaq Mingəçevir filialında müəllim kimi fəaliyyətə göstərirəm, tar müəllimi. Amma televiziya sahəsi mənim üçün bir həvəs idi, gəldik, daha da professionallaşdıq biz orada. Bəli, bəli, bəli. Daha da pişdik, belə deyək. Amma tar müəllimi, tələbələrim də var mənim burada. Məni bilmirəm nə çəkirsə də, bilmirəm nə bağlılıq varsa da, mən ən çox bütün bölgələrimiz, bütün alınan torpaqlarımız əzizdir. Amma ən çox mən Şuşada olmaq istəyərəm. İnşallah. Bunu da bütün dostlarıma demişəm, kim gedir Şuşaya, deyirəm, mən siz getdim. Ha, buna da komment yazıram ki, mən siz getdim. İnşallah. Allah yəni böyük bir arzumuz yerinə yetirsə də bu kiçik bir arzudur. İnşallah yəqin ki bu videodan sonra mənim arzumu reallaşdırırlar. İnşallah ki, inşallah biz ora artıq yəni belə deyək. Möhtəşəm bir qayıdışla. Qalib xalın qalib uşaqları. Bəli, bəli. Allah çox şükürlər olsun ki gəni rəhmət eləsin. Geçirdə də sənə Allah rəhmət eləsin.
demişsin, bizim qonşuluqdaydı, iki qardaş şəhidlərimizlə çəkdi. Allah rəhmət eləsin. Allah onlara gəli-gəni rəhmət eləsin. Onların dəfnində də iştirak elədim və çox pis oldum. Bu şəhidlər gəldikcə adətən mən bir 20 xəbərim oldu, olmadı. 20-10-15 gün depressiyada, yəni bütün telefonlarımı söndürdüm. Amma da həlaqəmi üzdüm və oturdum evdə, çölə çıxmadım. Adətən hər gün getdiyim yer şəhidlər xiyabanıdır. Nə heç arada çəkmədim, paylaşmadım. Mən özüm reklam istəmirəm, çünki yəni bu mənim içimdən gələn bir şey idi. Bu da mənim bir vətəndaşlıq borcum idi. Mən özüm də könüllü yazıldım. Prosto ailə vəziyyətinlə bağlı dedilər ki, hələ sən gözləmədəsən. Maşallah, 4. 3 uşaq. 3 əskər atasıyam. 3 əskər atası. Allah yəni sağ belə, Mingəçevir də günü gündən çiçəklənir, gözəlləşir. Hətta mən istəyərdim ki, tək buranı çəkməyək. Biz gedək, başqa parklarımız da var. Aha. Gedək parklarda qəşək söhbət edək. Belədən çıxsaq biz piyada. Mən özüm maşını şəxsən naroşlu qoydum evdə gəldim, maşınsız gəldim. Piyada gəzək şəhər. Piyada gəzək və görürsünüz. Bu məhdəsən bir... Cəhliyə! Möhtəşəm, möhtəşəm. Həqiqətən. Süper. Çox belə sözlə ifadə edə bilməyəcəyim qədər burdan zövq aldım bu səyahətdə, bu gəzintidən eynəmli tanışdım. Biraz ehtiyatlı olaq. Qardaş, sizə təşəkkür edirik, minnətdarıq, çox sağ olun. Dəyərli dostlar, dəyərli izləyicilər, kanalımıza abunə olmağı, videolarımıza şərh yazmağı unutmayın. Bir də mən yenə də onu qeyd etmək istəyirəm ki, mənim Cavid dostumla gəldik Mingəçevirdə. Gözəl bir gün keçirdik. Ölkəmizin istənilən bölgələrində bizim videolarımızda şərh yaza bilərsiniz və biz gəlib həmən o gözəl yerləri çəkib Mən istəməzdim sən sağollaşasın, hələ bizim ikinci planımız. Davam eləyəcək, davam eləyəcək. Hələlik bu video ilə... Çəkilişimiz davam eləyəcək. Bu video ilə sağollaşırıq, növbəti video üçün də növbəti çəkilişə davam eləyirik. Sağ olun, şərh yazmağı, like atmağı unutmayın. Sağ olun.